bugün yerlerde ülkede istilak yolundan dəfən edilir, yani təmizlənmiş adamın 90-95% idxal olunurdusa, çünkü 21-ci ilin nəticələrinə görə yani artıq ürək açan dinamikanı biz görə bilirik. İdxal 50% qədər azaltmışlar. 50%. Hər 2024-cü ildə isə yalnız bizim bağ bütün Azərbaycan istihbarat rəzmini qarşılaya biləcəklər. Və digər bağlardan alacağımız adamları da emal edib ixrac edə biləcək. Çok yaxşı və öz bağlarınızı da sahəsini genişləndirin. Çünki bu badam yetiştirmək üçün Abşeron torpağı çoxdan bitdi. Burada boş sahələr çox. Biz indi yol boyunca gələndə gördük zeytun bağları. Boş sahə idi. Bomboş sahə idi. Son vaxtlar əkildi.